həftə dövlət başçısının imzaladığı fərman və sərəncamlarla sosial müavinət və təqaüdlər artırıldı. Hansı müavinətlərdə nə qədər artım oldu? Vətəndaşları maraqlandıran ən mühüm məqamları sıradakı sujetdə toplamışıq. Gəlin izləyək. Bu il yanvarın 1-dən yaşa görə sosial müavinətin məbləği 220 manat, ailə başçısını itirməyə görə isə 120 manat olub. Şəhid ailələrinə verilən aylıq təqaüd 500 manatdan 600 manata çatdırılıb. Müharibə əlillərinin müavinətinin məbləği isə orqanizmin funksiyalarının pozulması faizindən asılı olaraq 500, 400 və 330 manata çatdırılıb. 1 yaşına dək uşağı olan az təminatlı ailələrə sosial müavinətin məbləği hər uşaq üçün 100 manat müəyyən olunub. Uşağın anadan olmasına görə eləcə də dəfn üçün sosial müavinətin məbləği 500 manata çatdırılıb. Ümumi səbəblərdən əlilliyə görə müavinətin məbləği də orqanizmin funksiyalarının pozulması faizindən asılı olaraq 270, 220, 150 manat arasında olacaq. 5-dən çox uşağı olan qadınlara hər uşağa görə artıq 70 manat yox, 105 manat veriləcək. Bundan başqa tələbə, magistr və doktorantların təqaüdləri, tələbələrə verilən prezident təqaüdü, fəxri adlara görə təqaüdlər və digər sosial ödənişlər də artırılıb. Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamlarla ümumilikdə 800 mindən çox şəxsin sosial müavinət və təqaüdləri artırılıb.